Azərbaycanda islahatların həyata keçirilməsi və ölkə iqtisadiyyatının diversifikasiya edilməsi üçün böyük səylər göstərilir. İtaliyanın Azərbaycandakı səfiri Gian Paolo Cutillo İtaliyalı iş adamları ilə görüşündə belə dedi. Bildirdi ki, bu şəraitdə İtaliyanın Azərbaycana və Azərbaycanı İtaliyaya verə biləcəyi təkliflər çoxdur. İlk dəfə Azərbaycana gələn İtaliyanın əksər regionlarından müxtəlif şirkət nümayəndələrinin məqsədi buradakı bazarı öyrənib yerli həmkarlarla əlaqə yaratmaqdır. Mən bu ölkədəki təcrübəm, buradakı bazarın potensialı və imkanları barədə onlara qısa məlumat və tövsiyələrimi verdim. Azərbaycan öz inkişafının incə bir mərhələsini yaşayır. Buna görə Azərbaycanın bizə təklif edəcəyi çox şey var. Görüşdə iştirak edən İtaliyalı iş adamları bildirdilər ki, Azərbaycana biznes mühitinin əlverişli və inkişaf perspektivlərinin hədsiz olması səbəbindən üstünlük veriblər. Azərbaycana gələn sahibkarlar alternativ enerji mənbələri və mühəndis qurğularından tutmuş, koral istehsalına dək müxtəlif sahələrdə fəaliyyət göstərirlər. Mən İtaliyada zərgərlik və üzümçülüklə məşğul oluram. Düşünürəm ki, mənim istehsal etdiyim ziniyyat əşyaları və şarabların Azərbaycanda satılması Made in Italy brendinin dünyada daha da məşhurlaşmasına səbəb olacaq. Bizim ailəmiz 1905-ci ildən qranit və mərmər istehsalı ilə məşğuldur. Hər il biz Avropa, Qətər, Amerika Birləşmiş Ştatları, Birləşmiş Ərəb Əmirliklərində yüzlərlə sifariş həyata keçiririk. İndiki hədəfimiz isə Azərbaycan bazarıdır. Azərbaycan coğrafi mövqeyinə görə çox əlverişlidir. Biz bugün burada işgüzar əməkdaşlığın təməlini qoysaq, sabah tam həcmli istehsalla məşğul ola bilərik. Əsasən Siciliya və Romadan gələn sahibkarların 3 gün ərzində 30-dan artıq işgüzar görüş keçirilməsi planlaşdırılır. Elmar Məlikov, Rüfət Ələkbərov, CBC.